AF Parkda fəaliyyət göstərən Zirvə Uşaq Bağçasının nəzdində Uşaq İnkişaf və Tədris Mərkəzində məktəbə hazırlıq kursu təşkil olunub. Kursu təşkil etməkdə məqsəd uşaqları məktəb mərhələsinə qədər hazırlamaq, onlara ilkin bilikləri öyrətmək, müəyyən bir növrə yaratmaqdır. Ana dili, ingilis dili və rus dilləri ilə yanaşı, ilkin riyazi təsəvvürlər, məntiqi oyunlar, ətraf aləmlə tanışlıq, informatika, rəsim kimi fənlər başlanğıc şəklində tədris olunur. Bundan əlavə, dərslər az yaşlılara foto və video roliklərlə kompleks şəkildə keçirilir. Kursda rəqs və digər qabiliyyət tələb edən məşğuliyyətlər də yer alır. Dərslər müasir metodologiya ilə uşaqları yormayacaq şəkildə qurulur. Bizim demə Zirvə Uşaq və Tədris İnkişaf Mərkəzində məktəbə qədər hazırlıq kurslarımız təşkil olunub. Kurslara 4 yaşdan 6 yaşa qədər uşaqlar qəbul olunur. Dərslərimiz həftədə 3 dəfə 2 saatdan ibarətdir. Deməli, dərslərdə az ana dili, riyaziyyat, yəni ilkin riyazi təsəvvürlərin inkişafı, ətraf aləmlə tanışlıq, ingilis dili, rus dili, bacarıqlı əllər, məntiq, yəni bu dərslər təşkil olunur. Qeydiyyatımız başlayıb, buyurub yaxınlaşa bilərsiniz. Məktəbə hazırlıq kurslarına 4 yaşdan 6 yaşa qədər uşaqlar qəbul olunur. Dərslər həftənin 3 günü 2 saat müddətində təşkil olunur. Qiymətlər isə kifayət qədər uyğundur. Zirvə Uşaq Bağçasını seçin. Övladlarınızın təhsildə ilk dəstəkçisi olaq. Qeydiyyat davam edir. Yerlər məhduddur. Tələsin. Ünvan Xırdalan şəhəri Heydər Əliyev prospekti 167, AF Park yaşayış kompleksi, Zirvə Uşaq Bağçası. Əlaqə nömrələri ulduz 6464 012 310 0410.